Dövlət Təhlükəsizlik Xidməti Rasim Məmmədovun həbsi ilə bağlı məlumat yaydı. Baku Steel Company MMC'nin Müşahidə Şurasının sədri Məmmədov Rasim Hikmətoğlunun tutduğu vəzifədən irəli gələn səlahiyyətlərindən sui-istifadə edərək, ölkə ərazisində metallurgiya sənayesinin inkişafına, fiziki və hüquqi şəxslərin hüquqlarına, dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran qanunsuz əməllərə yol verməsi ilə bağlı faktlarla dair daxil olmuş məlumatlar Dövlət Təhlükəsizlik Xidməti tərəfindən araşdırılıb. Dövlət Təhlükəsizlik Xidmətinin İctimai Əlaqələr Şöbəsindən Reaksiya TV'ye daxil olan məlumata görə, başlanılmış cinayet işi üzrə Rasim Məmmədovun müvafiq vəzifədə işlədiyi dövrdə öz səlahiyyətlərindən qulluq mənafələrinə qəsdən zidd olaraq istifadə edib, rəsmiləşdirilmiş satış üzrə müəssisəyə daxil edilmiş pul vəsaitlərindən 13 milyon 200 min manatı mənimsəmə yolu ilə talamasına, 42 milyon manat dəyərində istehsal olunmuş məhsulu israf etməsinə, bu əməlləri ilə Baku Steel Company MMC'nin maliyyə ehtiyatlarına və davamlı fəaliyyətinə mühüm ziyan vurmasına, həmçinin müxtəlif şəxslərdən küllü miqdarda pul vəsaitini aldatma və etibardan sui istifadə etməklə ələ keçirib, təkrar dələduzluq əməllərinin törətməsinə əsaslı şübhələr müəyyən olunub. Rasim Məmmədov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308.2-ci ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə 179.4-cü xüsusilə külli miqdarda ziyan vurmaqla mənimsəmə və israf etmə, 178.3.2-ci külli miqdarda ziyan vurmaqla dələduzluq maddələri ilə təqsirləndirilmiş şəxs qismində cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir.